Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Vardanyan Bakıdan Yerevana zəng etdi. Arvadı onu bu qərarı verməyə razı saldı. Bakıda həbsdə saxlanılan Qondarma Artsaxın keçmiş dövlət naziri, Qarabağda separatçılığı və terrorçuluğu maliyyələşdirən milyarder Ruben Vardanyan ailəsi ilə əlaqə saxlayıb. Konkretas xəbər verir ki, Ermənistan mətbuatının məlumatına görə Vardanyana həyat yoldaşı Veronika Zonabend ilə telefon danışığı aparmağa şərait yaradılıb. Qeyd olunur ki, xanımı Ruben Vardanyanı aclığı dayandırmağa razı sala bilib. Ruben Vardanyan 2023-cü ilin 27 sentyabrında Azərbaycanın hüquq mühafizə orqanları tərəfindən Qarabağdan qaçmaq istəyərkən saxlanılıb. O, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin terrorçuluğu maliyyələşdirmə, qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələrin və ya qrupların yaradılmasında və fəaliyyətində iştirak, Azərbaycan Respublikasının dövlət sərhədini qanunsuz olaraq keçmə maddələri ilə ittiham olunur. Hazırda barəsində istintaq əməliyyat tədbirləri davam etdirilir. Rus general Ağdamda sülh məramlıların Qarabağdan çıxması ı. Türkiyə-Rusiya arasında Dağlıq Qarabağ münaqişəsi zonasında atəşin və bütün növ hərbi əməliyyatların dayandırılması haqqında memorandum imzalandı. Bundan 2 ay sonra isə 2021-ci il yanvarın 30-unda Türkiyə-Rusiya birgə monitoring mərkəzi öz işinə başladı. Global Infoaz APA-ya istinadən xəbər verir ki, bu barədə Rusiya Federasiyası Silahlı Qüvvələrinin Baş Qərargah rəisinin müavini general-polkovnik Sergey Strakov Ağdamda Türkiyə-Rusiya birgə monitoring mərkəzinin bağlanış mərasimində bildirib. Onun sözlərinə görə, bu illər ərzində mərkəz hər üç ölkənin hərbçilərinin əlaqələndirmə və birgə fəaliyyətin uğurlu nümunəsi olub. Rusiyalı general deyib ki, qarşıya qoyulan bütün tapşırıqlar dostluq və işgüzar münasibətlər şəraitində həll edilib. Rusiya sülh məramlı kontingenti ilə birlikdə Qarabağ regionunun davamlı və münaqişədən uzaq şəraitdə inkişafı üçün mümkün olan bütün imkanlardan istifadə olunub. Mərkəzin qarşılıqlı anlaşma və beynəlxalq hüququn aliliyi prinsipləri əsasında qurulan qarşılıqlı fəaliyyəti sülh məramlı əməliyyatların vaxtından əvvəl və uğurla başa çatdırılmasına və Rusiya sülh məramlı kontingentinin Azərbaycanın Qarabağ iqtisadi regionunun ərazisindən çıxarılmasına imkan verib. Biz bu mərkəzin nümunəsində planlı şəkildə həyata keçirilən fəaliyyətin nə qədər müsbət nəticə verdiyinin şahidi olduq. General qeyd edib ki, Azərbaycan-Rusiya münasibətləri dostluq və mehriban qonşuluq şəraitində inkişaf edir. Müxtəlif sahələri əhatə edən nəhəng iqtisadi layihələr icra olunur. Bakı, Moskva və Ankara regional və beynəlxalq əhəmiyyətli məsələlərin həllində uğurlu koordinasiya həyata keçirir. Mən Rusiyanın Müdafiə Naziri və Baş Qərargah rəisinin adından hər üç ölkənin Cənubi Qafqazda sülh naminə vəzifə borclarını uğurla icra edən hərbçilərinə təşəkkür edirəm. Ümidvaram ki, biz bundan sonra da dövlətlərarası münasibətləri uğurla inkişaf etdirəcəyik. Erməni terrorçuları aktivləşdi, hərbi təlimə başladılar. Ermənistanda fəaliyyət göstərən sıralarına əsasən muzlu döyüşçüləri cəlb etməklə məşğul olan VOMA, Voxşunnalı Arvest, Sağ Qalmaq Sənəti Terror Təşkilatı Ermənistan vətəndaşlarına və dünyada yaşayan erməni əsilli şəxslərə müraciət ünvanlayıb. Konkretazaz xəbər verir ki, bu barədə informasiya terror təşkilatının saytında yerləşdirilib. Belə ki, özünün mənfur niyyətlərini həyata keçirmək üçün VOMA müxtəlif hərbi təlimlərə start verdiyini açıqlayıb. Yaş, cins, dini və siyasi baxışlar fərq etmir. Təlimlərə dağ atıcılıq kursları, meşəlik ərazidə komanda şəklində döyüşmək, kamuflyaj olunmağı mənimsəmək, pusku qurmaq kimi hərbi bacarıqların öyrədilməsi daxildir. Məlumat üçün qeyd edək ki, təşkilat Ermənistan vətəndaşlarının, həmçinin ABŞ və Avropa ölkələrindəki erməni diasporunun maliyyə dəstəyi sayəsində fəaliyyət göstərir. VOMA özünü Ermənistan dövlətinin müdafiə qabiliyyətini artırmaq və diasporla Ermənistan arasında əlaqəni gücləndirmək məqsədi daşıyan İctimai Hərbi Vətənpərvərlik Təşkilatı adlandırır. Ancaq bu, təşkilatın əsas missiyasını gizlətmək üçün vasitədir. Onun qurucusu və başçısı Ermənistanda ilk kəşfiyyat diversiya dəstəsinin rəhbəri olmuş Vova Vartanovdur. O, 1-ci Qarabağ müharibəsində iştirak edib. Eyni zamanda, VOMA-nın sıralarında olan silahlılar 44 günlük müharibədə Ermənistan ordusu tərkibində Azərbaycana qarşı döyüşlərdə iştirak ediblər. Həmin gecə ordumuz Xankəndiyə girsəydi, Prezidentin açıqlamasındakı sirr. Prezident İlham Əliyev COP29 və Azərbaycan üçün yaşıl baxış mövzusunda beynəlxalq forumda çıxışında bir çox diqqət çəkən məqamlar oldu.
O çıxışlardan biri də Xankəndi ilə bağlıdır. Həmin vaxt bizim qoşunlarımız Xankəndinin yaxınlığında idi. Biz Qondarma Laçın dəhlizinə de facto nəzarət edirdik və biz Şuşanı azad edəndən sonra mühasirəyə alınmış 15 min erməni hərbçinin aqibəti hər kəsə tamamilə aydın idi. Onlar ya təslim olmalı idilər, ya da onlar üçün daha da pis olacaqdı. Biz dedik, yaxşı, əgər heç bir razılaşma olmayacaqsa, biz davam edirik, bir neçə saata Xankəndiyə daxil olacağıq. Beləliklə, Ermənistan razılaşmalı oldu. Zənnimcə, onlar indi başa düşürlər ki, biz haqlı idik. Beləliklə, 5 illik müddət və heç bir tərəf etiraz etmədiyi təqdirdə uzadılma əslində qoşunların çıxarılmasının başlanğıc nöqtəsi oldu, o prezident deyib. Mövzu ilə bağlı Global Infoaza danışan siyasi şərhçi Kənan Novruzov deyib ki, Azərbaycan prezidenti İlham Əliyevin COP29 və Azərbaycan üçün yaşıl baxışı mövzusunda beynəlxalq forumda çıxışı zamanı söz gedən məsələ ilə bağlı səsləndirdiyi fikirlər kifayət qədər əhəmiyyətlidir. Bu, həm də niyə 44 günlük müharibə vaxtı Xankəndiyə girmədik, sualının o cümlədən çoxsaylı tənqidlərin, yanlış yanaşmaların cavabıdır. Mümkündür ki, o zaman bütün detalların ictimaiyyətə açıqlanmasına gərək olmayıb. Amma artıq hər şey aydındır. Döyüşlər vaxtı Azərbaycan ordusunun Xankəndiyə girməsi Rusiya ilə razılığın pozulması olardı. Bu isə perspektivdə bizə daha ciddi problemlər yarada bilərdi. Odur ki, Azərbaycan ordusu lazımi vaxtda lazımi yerdə dayandı. Əsas məsələ odur ki, artıq Xankəndi məsələsi də həllini tapıb, Azərbaycanın suverenliyi bütöv Qarabağda bərpa olunub. Bu, rəsmi Bakının addımlarına don geyindirmək istəyənlərə ən yaxşı cavabdır. Hər il fərqli bir ölkənin ev sahibliyi etdiyi 29-cu tərəflərin konfransı noyabrın 11-dən 24-ünədək Bakıda keçiriləcək. Bəs Azərbaycan Ermənistanı bu tədbirə dəvət edəcəkmi? Edəcəyi təqdirdə Ermənistan bu dəvəti qəbul edəcəkmi? Bu mövzu haqqında siyasi şərhçi Əziz Əlibəyli Turkustanazın suallarını cavablandırıb. Əlibəylinin fikrincə təbii ki, Azərbaycan Ermənistanı dəvət edəcək. COP Azərbaycanın beynəlxalq reputasiyası, sülh tərəfdaşlığı proqramı və Ermənistanla münasibətlər üçün əla fürsətdir. Bu arada cənab prezidentin COP ilə bağlı mesajları sülhə yönəlikdir. O qeyd edib ki, COP reallaşana qədər sülh olmasa belə, noyabr ayında Ermənistanla niyyət protokolu imzalaya biləcəklərinə əmindir. Ona görə də Ermənistanın bu tədbirdə iştirakını arzulayıram. Yəni, bu iştirak sayəsində Ermənistan Azərbaycanla münasibətlərinin intensivliyini və mübadilə səviyyəsini artıra bilər. Bilmirəm, Ermənistanın baş naziri bu görüşdə iştirak etmək üçün məsələlərə kifayət qədər geniş baxış keçirə biləcəkmi? Amma ola bilsin ki, Ekologiya Naziri və ya digər müvafiq parlament komissiyası iştirak etsin. Onların da çərçivəsində təmsil olunması normaldır.